Biraz çekeyim kanka. Gel. Ha. Adını düzelt dayım. Sen ya, eser vereceğim. Kapısını bırak. Yavaş yavaş sağ. Yavaş yavaş. Yavaş yavaş sağ. Yavaş yavaş. Oy. İndi bura. Ha? Yavaş yavaş kalk, gaz ver. Hayal atı. Altı otuzu. Ver başını. Emir, bir sen ver. Emir. Sen kulağına as. Ay sol, sol, çıkar. Ama düz böyle. Yo yo Emir, yo yo yo. Ay sol, sol, sol. Gel. Gaz ver. Yo, Emir. Gel. Tamam. Yok yok, biraz yerlendirmeye lazım. Sol, yerlerini çıkartalım. Emir, dala ver robot. Kalk. Asfalt daha da. Biraz biraz rolu bela. Yavaş yavaş ya. Tamam, so. Yavaş yavaş sen hazır. Hazır değil. Emir sen burada. Emin sensin, zaptım da. Hazır bakın kabak tekerine, görmeyecek kalmış. Gel diyor ben sana, fasa bir izler kalmış. Sinek satma, hoş. Ulan, kekik dayan varız, gelir orada sıla gel sürekli. Oh!
Farsaç sərhədlərə yox deyil. Ребят, гангер! Ребят, гангер! Я халастой лимон. Оба я халастой лимон.
Haradasa Pirqulu-Laxıç marşrutunu yarı yol eləmişik. Marşrut boyu müəyyən yerlərdə təhlükəli yer olur. Və çalışırıq ehtiyatla həmin təhlükəli yeri seçək. İndi isə istəyirəm bu məkanı da sizə izah edeyim. Baxın, burada da yol olub, suyu aparıb, amma qarın, dağın ətəyi qardır. Orada maşın sürüşə-sürüşə yanaşı gedib düz aşa bilər. Ona görə də bir nəfər düşür qabağa və yolu müəyyən edir. Sonra isə hamı onun ardınca yavaş-yavaş hərəkət edir. İndi isə o məkandan düşəcək düz o hündürlüyü aşağı. Oradan biraz yol var. Göldən hərəkət edib dağların üstü ilə çıxmalıq inşallah yola. Qabaqda bir dənə qəliz məkan var. O məkanda biz may ayının 10-u, hətta mən avtomobillə, öz avtomobilim tək gələndə orada müəyyən problemlərlə üzləşdim. Əslində belə bir ekstrem idman növünə tək gəlmək düzgün deyil. Mütləq yanında ehtiyat avtomobili olmalıdır. Hər bir hal ola bilər, hər bir hadisə ola bilər həmən bu ekstremdə. Ona görə də maksimum təhlükəsizlik qaydalarına riayət edə-edə bu marşrutu keçməliyik. Farsaş sərhədlərə yox deyir. Sərhədlərə yox deyir! Düz gel.
Çek de kardeşler. Çek yavaş yavaş. De burası merkez. Ne kadar? Gözü başı tapıyor.